İkinci qrup Qara Bağ Əlili 20 ildən artıqdır ki, Mingəçevir şəhərindəki mağazalardan birinin anbarında ailəsi ilə birlikdə yaşayır. 49 yaşlı Natiq Abbasov Mingəçevir şəhərində anadan olub. 1992-ci ildən 1994-cü ilə qədər Ağdam, Ağzərə, Goranboy istiqamətində gedən döyüşlərdə iştirak edib. Ağır döyüşlərdən birində ayağını itirib. Uzun müddət kirayədə yaşadıqdan sonra 1997-ci ildən hazırda yaşadığı anbara köçüb. Ev növbəsində olduğunu bildirən Mingəçevir sakini aidiyyəti qurumlar tərəfindən hər o ona mənzil veriləcəyi vədinin bildirildiyini deyir. Natik Abbasov bildirir ki, Mingəçevir Gigiyena və Epidemiologiya Mərkəzinə əməkdaşları mənzilə baxış keçirib, vərəq verib ki, bu ambarda yaşamaq insan sağlamlığı üçün təhlükəlidir. Məcbur qalaraq ki, övladım və həyat yoldaşımla burada yaşayıram. İdariyət qurumlar isə növbəni gözləmək məsləhət bilirlər. Özünüz təqdim eləyin. Mən Abbasov Natik İsgəndər oğlu, 1992-ci ildən 94-cü ilə qədər Qarabağda gedən döyüşlərdə iştirak eləmişəm. Minamyot qälpəsindən, Minamyot silahının qälpəsindən bir ayağımı itirmişəm. 1997-ci ilə qədər kirələrdə yaşamışam, ofisdellərdə yaşamışam. Ondan sonra başım özümə qarışdı, səhhətimə qarışdığından mən ev növbəsində vaxtında dura bilməmişəm. Neçə illər Kirələrdə yaşayandan sonra Mingəçər şəhər icra hakimiyyətinə müraciət etmişəm. Məni 1997-ci ildə bu anbarla məni təmin ediblər ki, müvəqqəti bu anbarda yaşayasınız. Ondan sonra deyirlər ki, başım özümə qarşında mənim deyək olar ki, yaddan çıxmışam. Hal-hazırda 20 ildir bu anbarda yaşayıram. 2011-ci ildən növbiyə durmuşam. Hələ ildə bir dəfə deyirlər, bu il verəcək, gələn il verəcək. Hələ indiyənə qədər də ev üzünə həsrətləm. Yaşadığım anbarda həkim komissiyası epidemioloji stansiyadan həkimlər gəlibdi. Mənim bu yaşadığım yeri qiymətləndiriblər ki, burada yaşamaq insan səhiyyəti üçün zərərlidir, qadağandır. Onların məktubunu mən 1900 2011-ci ildə icra hakimiyyətinə təqdim edəndən sonra məni növbəyə qoyublar ev növbəsinə. 2011-ci ildən bu günə qədər ev növbəsindeyim. Mənim 50 yaşına yaxın yaşım var, 49 yaşım tamam olubdu. Mənim 25 yaşında oğlum, 24 yaşında qızım var qalmışam mən onların əlində bu günkü günü mənim ömrümün sonuna yaxınlaşıb mən təxmini şəkər xəstəliyi tapmışam, ürək xəstəliyi tapmışam. Mən də istəyirəm ki Azərbaycanın qeyrətli oğlanları kimi nə qədər ki məni kimi bu xalqa xidmət ediyən insanlar ki yaxşı şəraitdə yaşayır, mən də yaşamaq istəyirəm. Yaşadığım yer bax buradır. Burada otururam, burada yatıram. Xahiş edirəm, adiətli orqanlardan mənə köməkliyin. Heç olmasa Allah yolunda, Allah xatirine mənim bir indən sonrakı ömrümə, yaşamağım üçün köməkliyin. Mən 1-ci qrup Qaraqax əlliyəm. Yani, e, kurmalı, söz verirler ki, söz verirler ki ele, ilde bir defa söz verirler ki bu il verecekler, gelen il verecekler ama hala indiyene kimi gözüm yoldadı. Onların sözleri de, onların vədleri de hiçbir hayatı çekmiyor. İndiyene kadar evsiz, eşsiz yaşayıram.